Siz daha çox hansı valideyninizin xarakterini oxşayır xarakteriniz? Sərt adam olmuşam ki, deməsinlər ki, aktyorun uşağına baxdı, gedib avara olub, nə bilim. Qınağa görə. Artistə bir cürə baxırlar bəzi adamlar. Siz hansı dostunuzun itkisi ilə barışa bilməmisiniz? Tutalım Həsən Seyid Bəyli, Adil İskəndarov tutalım. Ya Hüseyin Seyidzadə belə klassik, gözəl rejissorlarımız. Birdən oyanıb dursaydı ki, Azərbaycan kinosu bu gündə də elə təzədən ürəyi partlayıb ölərdi. Rəsim bəy, salam, xoş gördük sizi. Necədir işləriniz? Xoş gördük. Elə də müəyyən problemlər var. İndi yəqin ki, söhbət əsnasında aydınlaşdırarıq. Rəsim Bəylayev oynamadığı hansı obrazı özünə yaraşdırardı? Məsələn, bunu mən oynamalıydım dediyi bir obraz olubmu? Belə deyək, kinoda elə bir rol olmayıb ki, onun arxasında gözüm qalsın. Amma məsələn, başqa yerlərdə, daha doğrusu xarici ölkələrdə bir də görürsən, aktyora görə əsər yazırlar. Yəni, ssenari yazırlar. İndi böyük çıxmasın, məsələn, bizdə o olsaydı, mən arzularımı bildirərdim o ssenaristə ki, mən məsələn, bu səpkidə rol oynamaq istəyirəm, bu səpkidə rol oynamaq istəyirəm. Sən hansı səpkidə oynamaq istəyərdiniz? Mən istəyərdim ki, məsələn, trajikomik bir rol oynayam. Mən yumoru həyatda çox sevirəm. Bəzən deyirlər ki, sən gərək yumor aktoru olaydın, o dostların içərisində. Amma belə olub ki, mənə ciddi rollar veriblər ona görə. Amma yumoru çox sevirəm. Əlbəttə, əsl yumoru. Bilirsiniz, shit yumoru yox. Üzr istəyirəm, o loru dildə deyirlər, bir var hır-hır, bir də var gülə-gülə düşünmək. Əsl komediya budur. Bu dünyada bircə gün azad yaşamaq 40 il boyunduruq altında sürünməkdən daha üstündür. Rəsim əm, sizcə insanlar sizin niyə mənfi rolda qəbul etmədilər? Məsələn, həm ziyarət, həm ticarət bir film var idi. Elə bir ki, məni bütləşdirirlər. Bütləşdirirlər ki, bu Nəsimini oynayıb birdən sonra Əziz bu şeyi Qatır Məmmədə arxadan vurub. Yaxşı, bu Qatır Məmməd deyilən var ha. Onunla aranız necə? Sənətdə nəyin öhdəsindən gələ bilməmsiniz? Çalışmışam ki, epizod rolda olsa, həmin rola elə baş rola nə cür yanaşmışamsa elə yanaşım. Rəsim bəy, neçə yaşınıza qayıtmaq istəyərdiniz? Yox, qayıtmaq istəmərəm də. Çünki qayıdıb yenə o əziyyətləri zadı görüb bilmirəm, düz nəticə çıxarda bilərəm, səhv edə bilərəm. Sizin hansı, məsələn, oynadığınız obrazda özünüzü daha rahat, belə komfortda hiss eləmişsiniz? Nəsimi filmində rəhmətli Rasim İsmailovla işlədim. Məsələn, o mənə elə gözəl şərait yaradırdı. Nə mənada? Deyirdi ki, Rasim, bu yer sənindir. O vaxt bəzi operatorlar müəyyən sət qoyurdular. Rəsim əm, belə başa düşdük ki, siz çərçivələri sevmirsiniz. Çalışmışam ki, o çəkilən o sətdə baxmayayım. Sət olmasa yaxşıdır, çünki aktor yerə bir sərbəst olsun. Xarakterinizə yaxındır bu? Yaxındır, çünki mən sərbəsti sevirəm və mən həmişə bunu arzum olub, amma həyata keçməyib ki, normal aktor yaxşı teatrda işləyib, boş vaxtında kinova çəkilməlidir. Ay çək görüm, əzdansız, binamı oldu! Məşhur şir səhnəniz var idi. Şirlə döyüşdürdünüz. Ondan sonra başqa hansısa bir kinoda belə bir qorxumu, riskmi, belə bir... Hətta vəsiyyət də eləmişdi siz. Şirlə zarafat döyürdü, bilmək olmaz. Özə adama elə diqqətlə baxır ki, o. Yox, bir dəfə də indi deyəcəm güləcəksiniz. Bir dəfə də Ceyrandan qorxmuşam. Yadımdadır ki, Dədə Qorqud filmində bir Ceyran gətirdilər. Yad uzdadırsa, orada bir səhnə var, mən ip atıram.
ceyranı tuturam, getirirəm Banu'ya. Ha, bu ceyran yazıq bilmir axı bu kinova çəkilir. Ceyranı yıxırsan yerə, yazıq elə bildi ki, gözündən yaş gəldi onu. Elə bildi ki, onu kəsirlər, ya öldürürlər. Yəni belə şeylər olur. Bu ceyran öldü hə, deyəsən. Hə, o neçə dəfə onu yıxdıq yerə, bilirsiniz nə təb? Bir dubl, iki dubl. Ceyranı bir dəfə baxdım, gördüm gözündən yaş gələr. Ürək partladı, öldü. Ceyranın hamısı qurbandı sizə. Çox sağ ol. Amma sormaq ayıb olmasın. Bu çadır kimin ola? Meyvəcan qızı Banu Çiçəyindir. Həsin müəllim necə bir ailədə dünyaya göz açıb? Məsələn, valideynləriniz xarakterli necə insanlar olub? Yox, mənim ailəm sadə bir ailə olub. Mənim, məsələn, anam pambıqçı olub, kənd qızı olub, atam partiya sovet işçisi olub, sadə bir ailə. Xarakterdə necə idilər? Məsələn, atanız sərt adamı idi, yoxsa mülayim insan idi? Çox mülayim idilər. Amma evlatları nəzarətdə saxlayırdılar, dərsdən qaçırdıq. Onu, bilirsiniz, o deyil, onu müəllimlər o saat mənim atama, ya anama xəbər verirdilər. Siz daha çox hansı valideyninizin xarakterini oxşuyor xarakteriniz? Mən biraz o arada sərt adam olmuşam ki, deməsinlər ki, aktyorun uşağına bax, gedib avara olub, nə bilim. Qınağa görə də, yəni qınanmayasın. Qınanmağa görə sərt olmuşam. Bu hansı valideyninizin xarakteridir? Kim daha çox sərt idi sizdə, atanız yoxsa ananız? Yox, onlar mülayim idi. Uşaqlara qarşı mülayim idi. Mən istəməmişəm ki, məni sənətimə görə lağı qoysunlar, qınaq yeri olum. Çünki artistə bir cürə baxırlar bəzi adamlar. Məsələn deyirəm. Deyir də, hə, bu, aktör də bu, nə bilim. Siz bilirsiniz ki, Ərəblinsk öz dayısı vurub öldürüb ki, sən bizim adımızı yerə soxursan. Bugün oluyar, Fünhan ayrılır. Ağlamayım, neyiniyim? Çün gövdədən can ayrılır. Hansı dostunuzun itkisi ilə barışa bilməmisiniz? Fiziki və yaxud mənəvi? Yox, mənim dostlarım, yaxşı dostlarım olub. Sənətdə də olub, amma onlar indi bugün həyatda yoxdur. Bir ikisi də olub, naxələf çıxıblar. Hər gün Səməndər Rızayevin söhbəti gedir mənim. Çünki mənim bu sənətə gəlməyimdə onun xüsusi iştirakı olub. Şahmar Ələkbərov, Ceyhun Mirzəyev çoxdurlardı, yəni Hamlet Xanızadə. Bunlar 50 yaşa çatmadılar heç. Yəni, cavan getdilər. O, cavan gedən adamları bugün durğuzaya dönəyək ki, Azərbaycan teatrı, Azərbaycan kinosu, bax bu vəziyyətdədir. Tutalım, Həsən Seyid Bəyli, Adil İskəndarov tutalım, ya Hüseyin Seyidzadə belə, klassik, gözəl rejissorlarımız birdən oyanıb dursaydı ki, Azərbaycan kinosu bu gündə də elə təzədən ürəyi partlayıb ölərdi. Rəsim əlim, siz daha çox işsizlikdən yoxsa haqsızlıqdan ruh düşkünlüyü yaşamışsınız? Mən, valla işsiz mən olmamışam. Çox düzdür, axır illər oldum. Mən həmişə fikirləşmişəm ki, aktyorda yaş sensi yoxdur. Yəni, yaşdaşar adam yaşlı rol oynayar. Bəli. Əslində o dediyiniz kimi həmin o illərdə, o 75-ci il, 1975-ci ildə də depressiya yaşamısınız. İlk dəfə o vaxt olub, yoxsa ona qədər hiss edirsiniz ki, nəsə yəni depressiv hallar hiss edirdiniz və atanızın etkisi buna təkan mı yox, oldu? Yox, mən qəfil atamı yetirdim, onda da mən depressiv oldum. Bir də 3-4 ildə oldum. Həmişə kollektivdə böyüyən adamam. Mən 45 il çəkilişlərdə bir üzü Daşkənd, bir üzü Almaniya, orada Türkiyə, İran, orada çəkilən adam. Birdən-birə gəldim, oturdum evdə, gözümüzü illədim və bu məni depressiyaya saldı. Dostunuzla bağlı olaraq bir 100 günlük həbs həyatınız olub. Olub o. Sizcə günahkar idiniz, yoxsa orada da siz haqsızda olmuşdur? Təhrik elədilər bizi. Bizi
biraz səhv başa düşdülər. O otaqla, onların otaqlarında da iki qız vardı. Elə bilirlər ki, biz o qızlara sataşmağa gəlirik nə və belə bir situasiya oldu. Onlar bizi səhv başa düşdü. Ki o biri lap kobud davrandı mənim dostumla. Mən də ona kömək elədim, belə aləm qarışdı bir-birinə. Bu da çıxdı böyük bir adamın qovumu. Respublika prokurorunun o vaxt qovumu çıxdı. Hansı fikirlərinizi dəyişdi həmin o 100 gün? Depressiyam orada başladı mənimki. Mənim həyatım pozuldu. Yəni mən 3-cü kursun 1-ci semestrində oxuyurdum ki, mənim həyatım qutardı, bitdi. Adamın günahı olanda istər istəməz özünü qınayırsan da ki, gərək bunu eləməyədim mən, elədim. Amma ən dəhşətlisi budur ki, adam günahsız yata. Bax, o faciədir. Rəsim bəy, dostlarınızdan danışdınız, yəni həyatdan köçən dostlarınızdan. Əgər belə bir imkanınız olsaydı, onların hansına məktub yazardınız? Biraz çətin sualdır, çünki onlar bəlkə də Səməndərə yazardım. Çünki o institutda girəndə və mən 11-ci sinifdə oxuyanda biz məktublaşmışıq. 19 yaşında o elə bir məktub yazıb ki, o məktubu başdan ayağa oxusuz siz, elə bilərsiniz ki, 80-90 yaşlı ahıl bir kişi balaca bir uşağa öyüd nəsihət verir. Deyir ki, əgər bax bu şeylərə dözəcəksənsə gəl. Yox, dözməyəcəksənsə git öz başqa sənətlər var, özünə sənət. Bu sənət əzablı sənətdir, əziyyətli sənətdir. Nə bilim nədir? Ola biləsən sən pulun olmayacaq, sənin evin olmayacaq, kvartirant qalacaqsan. Nə bilim nə? Bunlara dözəcəksənsə gəl. Yox, elə şey yazıb, əgər bunlara o sayır, yox, amma deyir, yaxşı olsun, hər şeyin olacaq. Sizcə dost seçilməlidir, yoxsa insan özünü seçməlidir? İnsanın özü də dostdur. Ən çox özünüzü tənqid edəndə kim tərəfdən tənqid edir? Özüm özümün tənqidçisiyəm. Bəs Rasim müəllim, gəncliyinizdəki Rasim Balayevlə qarşılaşsaydınız, ona nə deyərdiniz? Nə biləm, vallahi, heç bilmirəm nə deyərdim. Deyərdim ki, özüvə ged, əməlli başlı bir sənət tap, ondan sonra... Cavanlığıma da rast gəlsən, deyərdim ki, davay, qabağa yet, get çəkil, işi gör, bax belə. Bu, qurban olduğum dünyanın ən böyük rejissoru sorudur. O elə şik, mən gəlim, 48-ci ildə anadan oğlum gəlim, o Nəsimin rolüm mənə düşdü. Yəni, bax, belə bir şeylər var həyatda. Bizim bilmədiyimiz çox şeylər var həyatda. Məndə sığar ki cəhan, mən bu cəhana sığmazam. Gövhər ilə məkan mənəm. Kövn məkana sığmazam.